o silahlı separatçıların təşkil olunması haqqında düşünməli və mənim bir təkliflərimdən biri də budur ki, 3 və ya 6 aylıq vaxt verilməli. Rusiya ilə Ukrayna arasında müharibə başlasa, Azərbaycan üçün müəyyən fürsətlər yaranacaq. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı politoloq Elxan Şahinoğlu deyib. Politoloq, Şuşa bəyannaməsinin ratifikasiya olunduğundan, olası müharibə əsnasında Azərbaycanın 3 istiqamətdə Qarabağ siyasəti ilə bağlı addımlar atmalı olduğunu bildirib. Hesab edirəm ki, Ukrayna ilə Rusiya arasında müharibə başlasa, bizim üçün müəyyən fürsətlər yarana bilər, nə qədər qəribə səslənsə də. Azərbaycan parlamentində Şuşa bəyannaməsi ratifikasiya olunur. Bundan sonra Ukrayna-Rusiya gərginliyi fonunda biz bu prosesi sürətləndirməliyik. Nə etməliyik? Bir, Türk hərbi bazalarının Azərbaycanda yerləşdirilməsi. Artıq bəzi millət vəkillərini bu haqda mən açıqlamalarını bugün internetdə oxudum. Çox yaxşı. İki, Prezident İlham Əliyevin də dediyi kimi, Laçın dəhlizində nəzarəti gücləndim. Necə ki, dedi ki, lazım istənilən halda biz o maşınları yoxlaya bilərik. Bəli, 10 noyabr bəyanatına görə də Rusiya postları olmadı. Amma bizə heç nə mane olmur ki, o yolun Şuşa ətrafından keçən hissəsində bizim çevik qüvvələr istənilən maşını saxlayıb yoxlamasın. 3. O silahlı separatçıların təşkil olunması haqqında düşünməli və mənim bir təkliflərimdən biri də budur ki, 3 və ya 6 aylıq vaxt verilməli. 3 və ya 6 aya təşkil olunmaz. Təşkil olunmasa, bunu biz Rusiyaya da bir mesaj kimi göndərə bilərik dolayısıyla. Biz öz tədbirlərimizi görəcəyik. Nə tədbirlər onu artıq ayrıca bir düşünməliyik, plan tərtib etməliyik. Yəni, Ukrayna-Rusiya müharibəsi başlayarsa, gərginlik artarsa, Rusiyanın diqqəti bir qədər də ora yönələ bilər. Biz də burada öz işlərimizi görə bilərik. Öz qarşımıza qoyduğumuz məqsədlərə çata bilərik. Amma biz onu da bilməliyik ki, yəni Qərbdən Ukraynanın aldığı dəstəyi biz ala bilməyəcəyik Qərbdən. Gürcüstanın aldığı dəstəyi biz ala bilməyəcəyik Qərbdən. Hər zaman ikili standartlar məncə mövcud olacaq. Amma yenə də bizim Türkiyə kimi, bizim bəxtimizdə Türkiyə kimi strateji müttəfiq var və o müttəfiqindən biz yararlanmalıyıq. Nəhayət ki, yararlanmalıyıq və biz bu ittifaqdan da yararlanaraq öz hədəflərimizi çata bilərik. Həm də onu da nəzərə almalıyıq ki, Rusiya-Türkiyə amilini artıq nəzərə alır. Yəni, müharibəyə qədər, 2-ci Qarabağ müharibəsinə qədər bu amil nəzərə alınmır. Türkiyəni bölgəyə yaxın buraxmaq istəmir. Amma müharibə olandan sonra Putin özü də etiraf etdi ki, artıq Türkiyə bölgədə yerləşib, Azərbaycanda yerləşib. Sadəcə biz elə etməliyik ki, Türkiyə Qarabağda da yerləşsin. Bu prosesi sürətləndirməliyik.